Moskvada Azərbaycan diasporunun ofisində Afaq Şıxlının yaradıcılığına həsr olunmuş poeziya axşamı keçirildi. Şairin 50 illik yubileyi münasibəti ilə keçirilən tədbirdə ölkəmizin Rusiyadakı səfirliyin əməkdaşları, Azərbaycan diasporunun nümayəndələri, şairlər, yazıçılar və jurnalistlər iştirak etdilər. Poeziya axşamının aparıcısı, Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun professoru Abüzər Bağırov tədbirin həm Rusiya-Azərbaycan diasporunun, həm də Azərbaycan Yazıçılar Birliyinin Moskva bölməsinin sıx əməkdaşlığı sayəsində ərsəyə gəldiyini bildirdi. Azərbaycan Rusiyadakı səfirliyinin mədəniyyət ataşəsi Nigar Axundova, professor Kamran Rüstamov və digərləri şairənin yaradıcılığında tarixi, vətənə sevgi hisslərinin xüsusi yer tutduğunu, habelə təkcə şairləri deyil, bütün insanları həyəcanlandıran mövzulara toxunulduğunu bildirdilər. Öz növbəsində bütün qonaqlara xoş sözlərə, dəstəyə və onun yaradıcılığına göstərilən diqqətə görə təşəkkürünü bildirən Afaq Şıxlı gördüyü işlərdən, yaradıcılığından və əldə etdiyi uğurlardan danışdı. Qonaqlara şeirlərindən səsləndirdi. Qəmli günlərində, dar günlərində desinlər necə də xoşbəxt yaşayır bəxtin qürbət adlı sürgünlərində.